Üçüncü Sevil Beynəlxalq Qadın Sənəli Film Festivalının bu ilki şüarı bizdən sizə kim düşə olacaq? Layihə avqustun 13-dən 20-sinə dək Bakı, Şəki və Lənkəranda eyni anda reallaşacaq. Bu ilki festivalda əsasən gender məsələlərinə toxunan filmlər nümayiş olunacaq. Seçki komissiyası tərəfindən seçilən ekran əsərləri, ən yaxşı uzun metrajlı film, ən yaxşı qısa metrajlı sənəli film və ən yaxşı yerli sənəli film kateqoriyası üzrə mübarizə aparacaqlar. Festival çərçivəsində həmçinin xeyli sayda yerli və beynəlxalq sənədli filmin, masterklasların, panel müzakirələrin keçirilməsi gözlənilir. Müxtəlif ölkələrin kinematografçılarının qonaq olacağı festival proqramının bütün ekran əsərləri orijinal dilində Azərbaycanca alt yazı ilə nümayiş olunacaq. Qeyd edək ki, bu ilki tədbirdə qalib gələn rejissor Almaniyanın Goiz Film Festivalı tərəfindən təşkil edilən East West Talent Lab-də iştirak hüququ qazanacaq. 2020-ci ildən keçirilən festivalın adı Azərbaycanda qadın azadlığını təmsil edən Cəfər Cabarlının sevik piyesindən götürülüb. Ayşən Bəşirova, Mədəniyyət Xəbərləri.